İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bugünkü insident bir qrup erməni hərbiçinin Azərbaycan mövqeylərinə yaxınlaşaraq mühəndis tikinti işlərini görməsi ilə başlayıb. Bu barədə Kaliber məlumat yayıb. Bildirilib ki, hərbiçilərimizin geri çəkilməklə bağlı sərt xəbərdarlığına cavab olaraq Ermənistan tərəfi mövqeylərimizi intensiv atəşə tutub. Bundan sonra gərgin döyüş başlayıb.